Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Xoş gördük hər birinizi. Zamanla biz verilişindəyik. Zaman keçdikcə hər ötən gün bir xatirəyə çevrilir. İnsanların yaddaşında iz qoyur. Kimsi üçün kədərli, kimsi üçün xoş, kimsi üçün adi bir günə çevrilir. Əminəm ki, bugün bizim verilişimiz də sizin yaddaşınızda xoş bir xatirəyə çevriləcək. Çünki bugün bizim dəyərli qonaqlarımız, maraqlı mövzumuz var. İndi istərdim qonaqlarımızı təqdim edim. Azərbaycan Yazıçılar Birliyinin üzvü, gənc şairə, eyni zamanda müəllimə Gözəl xanım Arzu Göytürk. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Aşıq Pəri Məclisinin üzvü, Aşıq Ruhiyyə Qarabağlı. Xoş gəlmişsiniz. Və Gözəl xanımımız pedaqoq Lalə Məhərrəmli. Bugünkü mövzumuz cəmiyyətimizi düşündürən, hər bir kəsi düşündürən mövzudur. Uşaqlarımızı necə düzgün tərbiyə etməliyik? Məncə, hər kəsi, hər bir valideyni narahat edən mövzudur. Yəni, valideyn necə etməlidir ki, öz övladını düzgün tərbiyələndirsin, düzgün yolda istiqamətləndirsin? Mövzu gözəl mövzudur, önəmli mövzudur. Hər zaman deyirəm, hər yerdə deyirəm, o toplum, o cəmiyyət qazanır ki, onlar uşaqlara dəyər verirlər, uşaqlara hörmət edirlər, uşaqlar sevirlər. Çünki uşaqlara verilən doğru tərbiyə, onlara verilən doğru dəyər işıqlı gələcəyə aparır. Yəni, çünki biz onlar olmuşuq, indi onlar qayıdıb biz olacaqlar. Və bizim onlara yanaşma tərzimiz təyin edir, onlar kim olacaqlar. Yəni, heç bir uşaq dünyaya, mən gen faktorlarını hələ onları qoyuram bir qırağa, heç bir uşaq dünyaya o bəzi artıq oturmuş xarakterlər, davranışlar, psixologiya, ruh halı, onların heç biri ilə gəlmir. Onlar qazanırlar bunu. Yaşam müddətində, ömür müddətində qazanırlar. Və bunları necə, nə tərzdə qazanacaqları, kimdən asılıdır? Uşaqların valideynlərindən, müəllimlərindən bir sözlə, yəni onları əhatə edən, onlara nümunə olan böyüklərdən. Belə bir məşhur deyim var, uşağı düzəltməyə, tərbiyə etməyə çalışma, onsuz da sən oxşayacaq. Yəni özünü tərbiyə et, özünü düzəlt, nümunə səndən götürür. Ona görə uşaq tərbiyəsinə elə yanaşmaq lazımdır ki, uşaqlar böyüyəndə biz onlara nə vermişiksə, onları bizə qaytaracaqlar və o bizi incitməsin, yaralamasın. Çünki uşaqdan gələn, uşaq böyüyəndən sonra ondan gələn yara bizim özümüzün özümüzü açdığımız yaradır. Ya, çünki o uşağa da o xarakteri də, o tərbiyəni də, o davranışı da biz hər şeydə biz qoyuruq. Bə, tərbiyə ona görə bugün ən önəmli mövzulardan biridir. Əlbəttə cəmiyyətimizdə. Uşaqları tərbiyə edərkən nələrə diqqət etməliyik? Nələri, yəni uşaqlara bəzən deyir ki, olar, olmaz. İkisi arasında valideyn üçün çətin olur da. Yəni ikisi arasında qalır ki, valideyn mən buna olar deyim, olmaz deyim. Yəni, nələrə diqqət etməliyik ki, uşaqlarımız düzgün istiqamətlənib, düzgün geçsinlər yollarını? Bu, əslində tərbiyədə ən önəmli məqamdır. Çünki tərbiyənin özünün qızıl qaydaları var. Hərə tərbiyəni çünki bir cür başa düşür. Məsələn, bizim yaşlı nəsil fikirləşir ki, vurmaqla, döyməklə, qışqırmaqla, qadağa qoymaqla tərbiyə etmək olar. Gənc nəsil fikirləşir ki, əksəriyyəti sərbəst buraxılmalıdır, uşaq bu qədər təzyiq olmaz, bu istəmirsə etməsin, rahatlıq vermək lazımdır. Və bəzən ikisi arasında bir ortaq yol tapmaq lazım olur. Yəni, nə qışqırmaq, vurmaq, şiddət, nə şiddət göstərmək, nə də ki, tamamilə sərbəst buraxmaq, hər şey uşağın ixtiyarına vermək. İkisi arasında bir yol tapmaq lazım olur. Çünki burada valideynin duyğuları da önəmlidir. Valideyn də yorulur, valideyn də əsəbləşir, valideyn də incinir. Yəni, valideynin də bütün hər şeyi, məsələn, tam ana olaraq götürək, qadının da hər şeyi təkcə uşaqdan ibarət olmur. Onun da başqa qayğıları olur, başqa problemləri olur. Buna görə də bir ortaq yol tutmaq lazım olur. Burada ən önəmli məsələ, ən qızıl qayda, necə danışmalı ki, uşaqlar dinləsin, necə effektiv danışmağı bacarmaq lazımdır ki, uşağa dinlədəsən sözünü, dinləməyə bacarsın və necə dinləməli ki, uşaq danışsın, səndən gizlətməsin, səndən qorxmasın, ehtiyat etməsin, kənarda durmasın. Çünki bugün belə baxıram, çünki uşaqlarla işləyirəm, görürəm, ən önəmli problemlərdən biridir, uşaqlarda net geriliyi yaranıb. Uşaqlar artıq çox ünsiyyət qurmurlar, artıq bəzi şeylər gizlədirlər, danışmırlar və ya danışma ehtiyacı duymurlar. Bəli, texnologiya meyil artıb, planşetlərlə, televizorlarla, müxtəlif qadjetlərlə vaxt keçirdirlər və valideynlə bir uçurum girir artıq uşaq arasına, böyüklərlə bir uçurum girir uşaqlar arasına. Bəli, bəli. Və o uçurumu aşmaq lazım olur. Buna görə valideyn əsasən öyrənməlidir. Necə effektiv dinləməlidir öz övladına? Məsələn, dinləmə zamanı nəyə necə reaksiya vermək lazımdır? Əgər biz bir uşağı dinlərkən, hər hansısa bir problemindən danışarkən, emosional bir reaksiya versək, nə dedin, bu necə olur? O saat uşaq kilitlənəcək anaya qarşı, özünü bağlayacaq, fikrini ifadə edə bilməyəcək.
Yəni, ən önəmli məqam birincisi dinləməyi bacarmaqdır. Çox gözəl, təşəkkür edirəm. Sizlərin fikrinizə, siz də bir anasız, həm müəlliməsiz, siz də anasız. Necə tərbiyə edirsiniz övladlar? Ümumiyyətlə, üçünüzə də ünvanlayıram bu sualı. Necə öz övladlarınızı tərbiyə edirsiniz? Ümumiyyətlə, məktəbdən davranış necə? Hansı yollarla? Bir... Lailə xanım çox gözəl vurğuladı. Yəni, çox, yəni, bugün cəmiyyətimiz üçün də lazım olan sözləri məncə dedi. Mən valideynlə, yəni, uşağın münasibətini, yəni, valideynlə uşağın tərbiyə mövzusunda münasibətini bir növ bağbanla, yəni, bağ məsələsi kimi yəni, dəyərləndirəm. Necə ki, bağban öz bağını, yəni, yaxşı olmağı üçün belə... Çalışır. Hə, yəni, onu birinci suluyur, ona qayğı göstərir ki, o bağdan yaxşı məhsul götürsün. Valideyn də öz övladına elə yanaşmalıdır. Əvvəlcə onu böhrə verməsi üçün, onun yaxşı belə yaşıllaşması üçün qulluq eləməli, çalışmalıdır. İnşallah o ağac böyüyüb, böhrə verəndən sonra, meyvə verəndən sonra daha doğrusu, artıq o ağaca, yəni o uşağa, biz məcazi məndə, yəni o uşağa zaval yoxdur. Yəni, mən belə fikirləşirəm övladla valideyn münasibətin. O ki, qaldı bu uşaqlara qadağa qoymaq məsələsinə çox belə böyük qadağaların əleyhinəyəm. Amma müəyyən şeylər var ki, onlarda uşağa qadağa qoymaq lazımdır. Amma qadağa qoyduğunuz zaman, məsələn, uşaq ağlayır, yox, mən, məsəl üçün, bir yerdə siz uşaq ağlayır, mən bunu istəyirəm. Siz deyirsiniz ki, ona ki, məsəl üçün, sən sakit dur, ağlama, mən evə gedəndə sənə, məsəl üçün, bu maşını alacaq, bu oyuncağı alacaq. Əgər siz o gedib o uşağı oyuncağı alıb alırsınızsa, bu uşaq elə bir beynində qalacaq ki, mən onu incidim, belə edim, oyuncağı mənim üçün yenidən alsınlar. Bax, bu uşaq belə olacaq. Bir də yalan da söz vermək olmaz. Yəni, uşağa yəni, verdiyin sözü tutacağına görə uşağa elə bir qadağaları yəni, qoymaq lazım deyil ki, sakit dur, mən sənə gedib evdə nəyisə alacağım. Yəni, bu şərtlərindən uşağı sakitləşdirməyin əleyhinə. Uşaqları aldadırlar. Hə, bunu çox əliyik. Amma etmirlər. Uşaq artıq uşaqlar inkişaf edir, müasir uşaqlar. Eləyəcək, heç deməzlər gərək. O uşaqları aldatmaq da olmur indi. Düzdür. Yəni, nə aldatmayasın, nə də ki, o, mən, məsələn, sakit dur, sənə bunu eləyəcəm, onun da əleyhinəyim, yəni onu deməkdir. Yəni, buradan belə nəticəyə gəlmək olur ki, yalanı özümüz uşaqlara öyrədir. Ay, sağ ol, hə, onu sonra olmaz. Uşaqlar yalancı cəmiyyət yaranır. Düzdür, düzdür. Bugünü doğrudan da cəmiyyətdə ən aktual mövzularından biridir. Mən təşəkkür edirəm ki, bu mövzunu ilə bugün qaldırmışsınız burada. Çox sağ olun. Bu, hər bir valideyində, hər bir evdə, hər bir ocaqda qaynaqlanan bir mövzudur. Əslində, tərbiyə birinci gendən gəlir xanım, birinci növbədə buyurdu. İkinci növbədə ailədən doğur, sonra cəmiyyətdən, məktəbdən, çevrədən, ən böyük tərbiyə, belə deyim də, uşağın dostlarıdır. Əhatəsində olan əhatəsində olan, ən yaxın olan dostlarıdır ki, məsələn, evdə o böyük tərbiyəni, gözəl tərbiyəni alır və evdən kənara çıxan kimi artıq o hardasa bir çevrəsində olan o pis uşaqlara qoşulur və başlayır uşaq günü gündən dəyişməyə. Düz. Bu halda da gərək mütləqdir ki, valideyn nəzarəti olsun mütləq övladın olur. Üzərində və qaldı qeyri dərəcədə olan o problemlərdir ki, evdə çox nəzarət olmalıdır. Məsələn, bu dəqiqə ən böyük problemlərdən biri ekran qarşısında oturmaqdır ki, məsələn, uşaqlarımız gün ərzində bütün günü multfilmlərə baxırlar və yaxud da yaşlarından böyük olan filmləri seyr eləyirlər. Hə, bu da onlar üçün gələcəkdə və yaxud planşetlərdə və yaxud da kənarda hansısa kompüter zalları indi həddindən çox fəaliyyət göstərir. Ona görə də çalışıb uşaqları belə qeyri bizə onlara ziyan olacaq bir mövzulardan uzaqlaşdırmaq lazımdır ki, bəli, gələcəkdə uşaqlarımıza böyük cəmiyyətimiz tərbiyəni, bəli, cəmiyyətdə biz onu bir, belə deyim, sayılıb seçilən bir övlad kimi, bir insan kimi, bir fərd kimi görə bilir. Zaman sizin üçün, zamanınızı necə səmərəli keçirirsiniz? Zaman məhfumu sizin üçün nədir? Bilməsin.
Zaman mənim üçün çox önəmlidir. Yəni, bütün yazar xanımlar özləri də bilər, çox gözəl bilər. Yəni, iş gözəl xanımlar çox bilir ki, çox gözəl bilir ki, yəni ki, bizim üçün zamanın çox böyük əhəmiyyəti var. Çünki həm ev, həm uşaqlar, həm iş, yəni, bunlardan zaman ayırıb, həm də yaradıcılıqla məşğul olmaq özü çox, yəni, həm məsuliyyətli işdir, həm şərəfli işdir. Yəni, biz özümüzü cəmiyyətə tanıtmaq üçün, bu cəmiyyəti özümüzü tanıtmaq üçün bu yaradıcılığımızla məşğul olmaqla yanaşı, yəni şəxsən mən özümdən deyim ki, mən həm müəllimə kimi, həm yəni şairə kimi mənim üçün zaman çox qiymətlidir. Yəni qızıldan qiymətli olan bir şeydir zaman mənim üçün. Yəni bu yolda bütün şairələrə, yazıçılara, ümumiyyətlə yaradıcı xanımlara, işgüzar xanımlara uğurlar arzu edirəm, səbir arzu edirəm. Siz buyurun. Zaman yəni haqlıdır Arzu xanım qeyd elədi. Belə bir deyim də var, deyir zaman elə bir vaxtdır ki, kimə həsr elədiyini deyir, onu dəyərləndirmək lazımdır ki, o zamanı sən kimə həsr eləyirsən, orada diqqətli olmaq lazımdır. Bəli, zaman qızıl kimidir hər birimiz üçün. Mən öz boş vaxtlarımı, zamanımı ümumiyyətlə ailəmə, övladlarıma həsr edirəm, saza, sözə həsr edirəm, musiqi ailəmə, yaradıcılığa həsr edirəm, bəli. Sizin üçün necə zamanınızı dəyərləndirirsiniz? Vallahi Əsnə xanımına çox gözəl vurğuladılar. Qızıldan qiymətlidir deməyə təkrar ehtiyac duymuram. Amma belə fikirləşirəm ki, mənə görə də bir insanı uğura aparan yol, ən asan yol zamanını düzgün idarə edə bilməkdir. Əgər bir insan, həm də ki, o insan xanımdır, həm də anadır, həm də iş qadınıdır, bunların hamısını bir yerdə cəmləyib bu həyatda, yəni götürə bilmək üçün, apara bilmək üçün ən önəmli, ən birincisi zamanı idarə etməyi öyrənmək lazımdır. Nə vaxt ki, zaman bizi yox, biz zamanı idarə edə bilirik. O zaman dərk edirik ki, artıq nəyin, nə zaman, harda yerləşdirib, harda bitirmək lazımdır. Çünki insan sağlığına da zaman ayırmalıdır, istirahətinə də zaman ayırmalıdır, ailəsinə də, işinə də və bu zaman ən önəmli faktor zamanı idarə edə bilməkdir. Çox gözəl, çox gözəl olmalıdır. Həqiqətən də zamanı qiymətləndirmək, dəyərləndirmək lazımdır. Biraz abi havanı dəyişək, Arzu xanım bir şiir söyləsin. Bir sevgi haqqında şiir oxumaq istəyirəm. Qəlbimiz bir daha sevinməyəcək. Bilmədiyi xoş günlər harada qaldı. Ayrıldıq, sevgimiz yetim körpə tək. Ağlaya-ağlaya arada qaldı. Dəxtini qınama, günahkar mənəm. Səni sevgim ilə biçarə etdim. Özüm eşq çölündə avara idim. Səni də özüm tək avara etdim. Şikayət eyləməsən taleyindən. Demə taleyimdə qəm qüssə çoxdur. Sənin taleyində biraz sevinc var. Mənim taleyimdə heç o da yoxdur. Bax, əli qoynunda qalan sevgimə. Nə yaşatdın, nə də öldürə bildin. Gözünün yaşını axıt qəlbimə. Bəlkə alovunu söndürə bildin. Çox güzel. Çox güzel. Sağ ol. Çox sağ ol. Təşəkkür edirəm hər birinizə. Siz sağ olun. Artıq verilişimizin sonuna gəldik, çatdıq. Zaman ilə gəldi, keçdi ki, heç bilmədik bu bir saat ərzi harada gəldi, getdi. İstərdim ki, son olaraq, yekun olaraq valideynlərə öz məsləhətinizi, öz tövsiyənizi bildirəsiniz. Çox gözəl vurğuladınız sonluğu da. Mən demək istəyirəm ki, ümumiyyətlə bir valideynlərə bir çağırış olaraq demək istəyirəm ki, birinci növbədə övladlarına qarşı çox diqqətli olsunlar. Yəni zaman etibarilə, vaxt etibarilə bunlar ən çox öhdəlik anaların üzərinə düşür. Anaların, çünki valideynlər, atalar bəzən çox vaxt iş prosesində, iş vaxtında olurlar. Bu məsuliyyət anaların üzərinə düşür. Ekrandan, efirdən, planşetlərdən, bunlardan, telefonlardan, bəli, övladlarını çox uzaq tutsunlar. Hər şey, yəni çərçivəsində olmaq şərti ilə. Bu qədər, yəni o zaman təlim, tərbiyə vaxtı-vaxtında diqqət, əsas diqqət olsa, mənə elə gəlir ki, uşaqlar da öz
belə deyim də, öz üzərinə düşən o məsuliyyəti hiss edəcəklər və ona uyğun da həyat yolları davam edəcək. Uşağa uşaq deyib keçməsinlər. Uşağa bir şəxsiyyət kimi, bir fərd kimi, yəni uşağa bir şəxsiyyət kimi, yəni hörmət qoysunlar ki, uşaq da həm onlara, həm cəmiyyətə, yəni hörmət qoymağı bacarsın. Uşaqların tərbiyəsində də ən mühüm mənim üçün olan uşaqda yəni inam hissi, uşağın yəni öz şəxsiyyətinə hörmət hissi. Bunları mən valideynlərə çox yəni məsləhət verərdim ki, çox arzulayardım ki, valideynlər uşaqlarında özünə güvəni, öz şəxsiyyətinə hörmət etməyi, özünə inamı, yəni mən hamıdan daha yaxşı ola bilərəm deyib özünə güvəni yəni aşılasınlar, yaratsınlar, bəli. Buyurun, siz pedaqoq. Mən bir həm ana kimi, həm bir pedaqoq kimi yüzlərlə uşaqla işləyən, yəni yüzlərlə uşağa seminar verən bir insan kimi, onlarla ünsiyyətdə olan bir insan kimi hər bir valideyndən, hər bir müəllimdən bir şey xahiş etmək istəyirəm. Mütləq oxusunlar. Uşaqları tanısınlar. Uşaqlarla düzgün rəftarı bilmək üçün onları öyrənmək lazımdır. Öyrənmədən, bilmədən hansı hadisəyə uşaq necə reaksiya verir, uşaq necə düşünür, uşaq necə hiss edir. Bunları bilmədən uşaqla düzgün rəftar etmək olmaz. Vaxtımız yoxdur deyirlər. Biraz seriallardan kəssinlər, biraz sosial şəbəkələrdə vaxt itirməkdən, qonşu ilə biraz uzun-uzun söhbət etməkdən kəssələr. Gündə 1-2 səhifə inanmıram ki, heç kimin vaxtı olmasın kitab oxumağa. Bir aya bir kitab eləyir. Yəni mütləq uşaq psixologiyasını oxusunlar. Uşaq psixologiyasını bilsinlər, ancaq bilməklə kifayətlənməsinlər. Həyatlarında təcrübə şəklində, praktikada onu tətbiq etsinlər. İnanın ki, bir insan nəyi yaxşı etmək istəyirsə, onu vərdiş halına gətirməlidir. Beyin vərdiş elədiyi şeyi unutmur. Əgər beyin bir müddət, baxın, bir müddət önünüzü məcbur edib səhər yoxdan dursaz, ona vərdiş eləyirsə, artıq yata bilmirsiniz özünüzdə nasıl olmadan, artıq zəngli saada da ehtiyac olmur, bir müddət kitab oxuyandan sonra ayrıla bilmirsiniz, bu bitdi ikinci. Beyin nəyə vərdiş edirsə, onu istəyir. Ona görə bir müddət çətinlik çəkəcəksiniz. Vərdiş etdiyiniz şeylər dəyişməyə, əgər uşağınızla yüksək səslə danışırdınızsa, alçaq səslə danışmağa çətinlik çəkəcəksiniz, əgər bu sözlərdən istifadə edirsiniz, onu dəyişməyə. Amma vərdiş edəndən sonra, bu sadəcə 20 gün, 25 gün, maksimum insanın bir ayını alır. Beyin elə vərdiş edəndən sonra siz artıq dəyişirsiniz, başqa insan olursunuz. Ona görə oxuyun və mütləq tətbiq edin. Çox sağ olun. Hər birinizə təşəkkür edirəm. Öz dəyərli vaxtınızı, zamanınızı ayırdığınız üçün, gəldiyiniz üçün. Bir daha sağ olun. Sonda istərdim ki, Ruhiyyə xanımın ifasını eşitək. Yeah.
birinizə təşəkkür edirəm və yeni mövzularla, yeni qonaqlarla görüşmək ümidi ilə.